أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم فكلوا منها وَأَطْعِمُوا الْبَائِسَ الْفَقِيرَ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, möminlərinə. Allahdan diləyək, Allah bu cümləni cümlə bəşəriyyətə, müsəlmanlara, bizlərə mübarək qərar versin, inşallah. Bildiyimiz kimi, cümə günü Seyyidül Əyyamdır, günlərin ağasıdır, həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən mübarək bir gündür, ən nurlu bir gündür, ən bərəkətli bir gündür. Xülasə, o gündür ki, sözün həqiqi mənasında bəşəriyyətin intizar çəkdiyi sonuncu xilaskarımızın vəd olunmuş 12-ci imamımız Məhdi Əccəlallahu Teala zuhurəhu şərifin O həzrətin gəliş günüdür. Bugün elə o həzrətin gəlişi ilə o gün olacaq ki, yer üzərindən haqsızlığın aradan gedib, haqqın, ədalətsizliyin aradan gedib, ədalətin, zülmün, sitəmin, nifaqınsa kökünün kəsilərək yer üzərində sülhün, əmniyyətin bərqərar olacağı gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Əgər ömrümüz vəfa qılmazsa, ömrümüz o günü görməyə çatmazsa, o günədək yaşadığımız ömür sürə üzərimizə düşən işləri, vəzifələri tam dürüst yerinə yetirən bəndələrdən qərar versin, inşallah. Bildiyimiz kimi, qarşıdan böyük bayramlarımızdan olan İslam təqvimi ilə bizim əsas 4 böyük bayramımız hesab olunur. Onlardan biri də elə qarşıdan gələn Qurban bayramıdır. Biri Cümə günüdür. Cümə günü özü İslam baxımından çox böyük əzəmətli günlərdən biridir. 2 fitir bayramı, 3 qurban bayramı və 4-cüsü də Eydullahul Əkbər. Allahın o böyük bayramlarından məsumlarımız adlandırıb, Zilhiccə ayının 18-i Qədir-i Xum, İmam Əli əleyhissalamın, Əmirül Müminin, Mövləl Müttəqin, təqvalıların imamı olan İmam Əli əleyhissalamın imamətə çatdığı gün. Bu 4 bayramın elə birin indi yaşayırıq, biri bir neçə gün sonra və Zilhiccə ayının da 18-i böyük bayram adlanan Qədir-Xum. Mən bu qarşıdan gələn bayramlar və bugünkü cümə günü münasibəti ilə sizləri başda zamana imamımız, ağamız İmam-ı Zəman Əcəlallahu Teala zuhurəhu şərif olmaqla səmimi dildən, qəlbdən təbrik edirəm. Oca Rəbbimizdən dilək və istəyimiz budur ki, Allah bu günlərin, bu bayramların haqqını əda edən qullardan, bəndələrdən bizi qərar versin inşallah. Amin. Və söhbətimə, xütbəyə başlamazdan öncə kiçik, qısa 2 elanı nəzərinizə çatdırın. İlk öncə, təbii ki, yaxınlaşdığından bayram namazı nə vaxt qılınacaq deyə çox soruşurlar. Vaxtını, gününü və bir də mübarək, müqəddəs məscidimizin açılışının nə vaxtı olacağı. İkisinə də qısaca, bildiyimiz kimi burada elm əhli olan alim-i rəbbani qardaşlarım, əzizlərim var. Allah dünyadan köçənlərə rəhmət, yaşayanlara bərəkətli, dəyərli, qiymətli, mənalı ömür nəsib eləsin. Elan ediləni ayın 16, 17, 18 bu 3 gün, yəni bu 3 günün hər birində kəsmə və ya namazı qılma bildiyimiz kimi Allah ziyarətdə olan, həcc mövsümündə olanlarımızın
ziyarətlərin ali dərəcədə qəbul eləsin. Allah sağ salamət onları ailələrinə, istədiklərinə dönməyi nəsib eləsin və bu il gedə bilməyib arzusunda olan hər bir kəsə gələn il bu vaxtı Allahın evində Beytullah Kəbi müəzzəmədə olmağı və Mina çölündə qurban kəsməyi nəsib eləsin. İnşallah məscidimizdə ayın 16-sı saat 9-da bayram namazı elə məscidin həyətində qılınar və məscidimizin biraz o texniki işləri yaxın qardaşlar bilirlər. Bəzi işlərini tam yetirib çatdıra bilmədiyimiz üçün məscidimizin açılışısa Qədirxum günü. Mən xatırlayıram təqribən öncədən olanlar, burada olan onların az sayı qalıb. 20 il bundan öncə, 2004-cü il, 20 il təqribən öncə ilə məscidimizin ilk açılışı da Qədirxum günü olmuşdu. Həmi 20 il sonra və eyni zamanda da o qalan bir həftə ərzində də yekunlaşma və tamamlama işləri olar. Allah ömürdən vəfa qılsa, məscidimizin açılışı da elə Əmirül-Möminin Əli ibn Əbi Talib ağamızın imamətə çatan gün olar. Bu iki qısa elanı sizə bildirməyi özümə borc bildim. Allahdan diləyək, Allah evini qorumağı və onun haqqını əda etməyi hər birimizə layiqincə nəsib eləsin inşallah. Peyğəmbər alıb, Peyğəmbərə sələvası kirdə. Bəli, möhtərəm müsəlmanlar, əziz müəminlər, sözümə Quran-ı Kərimin mübarək Həd surəsinin 28-ci ayəsi ilə başladım. Uca Rəbbimiz Həd surəsində bildiyimiz kimi bu ayın adı da Zilhiccə, ya Zülhiccə, Həd ayı, Həd mövsümüdür deyə ümrə həcci kiçik həc, amma təmətdü isə böyük həc mövsümü ildə bir dəfə ki, Zilhiccə ayında baş verir. Quran-ı Kərimdə Həd surəsinin 28-ci ayəsində Uca Rəbbimiz Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə buyurur. Fəkulu minha və ət'imul ba'isəli fəqir. Kəsdiyiniz qurbanlardan özünüz də yiyin və yoxsul, imkansız insanlara da verin. Deməli, buradan kəsilən qurbanlardan qurban sahibinin özünün yeyilməsinin icazəli olması və bir də ayət-i şərifədən açıq-aşkar görünəni budur ki, bu qurban fərdi bir bayram deyil, sosial və ictimai bir bayramdır. Yəni, biz burada qurban kəsməyimizlə təkcə özümüz deyil, yoxsul və imkansız insanları düşünərək bir daha dinimizin ictimai bir, sosial bir din olduğunu, yəni elə xoş gündə, xörəyin bol olan gündə ancaq özü düşün deyə belə bu din deyil. Yəni, bir sözlə ictimailiyi elə mesajı bu ayənin özündən bəlli olur ki, ya Peyğəmbər, kəsilən qurbanlardan yeyin və yoxsul, imkansız insanlara, yəni onların ki, qurbanı alacaq, kəsəcək maddi durumu imkanı imkan vermirsə, o səviyyədə deyilsə, onlarla bölüşün və paylaşın deyə. Ümumiyyətlə, qurban sözü hərfi mənada ərəb dilini bilən qardaşlarım, alim rəbbanilərim var aramızda. Yaxınlaşmaq hərfi mənası yaxınlaşmaq deməkdir. Yəni, hər hansı bir əməl ki, insanı Allaha yaxınlaşdırırsa, hədislərdə var, əssəlatu qurbanu kulli təqiyin. Namaz bütün təqvalı insanların Allaha yaxınlaşma vasitəsidir. Yəni, bəzən biz deyirik, canımız Allaha qurban, malımız Allaha qurban. Adam çox istədiyi insandan danışmaq istəyər, yoxsa yox. Məlum məsələdir, can atarsa, bir kəlmə belə sənə hüzur verər. Bir kəlmə ondan danışmaq rahatlıq verər. Əgər sən canı, malı Allaha qurban edirsənsə, amma ibadət də Allahla danışıqda o tətbiq olunmursa, əməli baxımdan özünü doğrultmursa, bu biraz
səmimi etiraf eləsək, səmimi ifadə deyil. Yəni, biz bütün istədiyimiz bizə doğma əziz olan insanlarla danışmağı əgər xoş qəbul edib və ona üstünlük verir isə, əssalatu qurbanu kulli təqiyyin, namaz da bütün təqvalıların Allaha yaxınlaşma vasitəsidir. Ümumiyyətlə, qurban belə bir tərif ediblər, veriblər ki, əl-qurbanu ma yuqsədu bihül qurbu min rəhmətillah min əmalil birr. İstənilən yaxşı bir əməldən Allaha yaxın olmaq üçün edilən bütün əmələ qurban deyilər. Məsələn, Allah yolunda, din yolunda candan keçmək belə fədakarlıq rəmzidir, qurbanın göstəricisidir. Əgər biz baxsaq, bəşər tarixində bəşər yaranan gündən qurban məsələsi mövzusu olur. Bütün dinlərdə, bütün səmavi kitablarda qurban mövzusu ən ümdə, ən aktual mövzulardan biri olub. Əgər baxmış olsaq, ilk öncə Həzrəti Adəm əleyhissalam oğlu Habil və Qabilin əhvalatı. Qurani kərimdə Uca Rəbbimiz Maidə surəsində 27-ci ayəsində Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə buyurur, Vatlu aleyhim nəbə əbnəy Adəmə bilhaq, izqarraba qurbanin, fətuqubbilə min əhədihimə və ləm yütəqabbəl minəl axər. Qalə lə əqtülənəkə, qalə innəmə yətəqabbəl Allah minəl muttəqin. Həzrəti Adəm əleyhissalamın deyir, oğlanlarının Habil və Qabilin hadisəsini insanlara danış. O hekayəni, əhvalatı insanlara söylə ki, izqarraba qurbanın iki qardaş idilər. Çünki Həzrəti Adəmdən sonra övladlarından biri peyğəmbər olmalı idi. Həzrəti Adəm əleyhissalam buyurdu ki, bəlli bir yer var idi, məkan var idi. Bir daşın üzərində həmin o yerə hər kəs öz qurbanını gətirməlidir. Bir işarətlə, bir səmadan bir işarətlə hansının qəbul olduğu bəlli olardısa, o zaman atası Həzrəti Adəm əleyhissalamdan sonra peyğəmbər həmin oğlu olacaqdı. Tarixi gözəl bilirsiniz, əhvalatı dəfələrlə eşidibsiniz. Həzrəti Habil heyvandarlıqla məşğul idi, digər qardaşı Qabil isə əkinçiliklə məşğul idi. Həzrəti Habil həmin deyilən vaxt çatdıqda heyvanatın içərisində ən gözəlini, ən görkəmlisini, ən gözə gəlimlisi hansıdırsa onu seçim edir, amma Qabilin əli gəlmir, ürəyi gəlmir ən gözəl növündən, çeşidindən götürsün, aparsın. Və ayət-i şərifədə buyurur ki, İzqarraba qurbanı, iki qardaş ikisi də qurbanı həmin deyilən yerə aparır, fətuqubbilə min əhədihimə və ləm yütəqabbəl minəl axir. Qardaşlardan birinin qurbanı qəbul olur, digəri qəbul olunmur. Bu qardaş, o qardaşa qarşı qəlbində kin, həsəd, paxıllıq, qəzəb, hirs yarandığından dillə əqtülənəkə, mən səni öldürəcəm, rəva bilmərəm, yol verə bilmərəm ki, sən peyğəmbər olasan. Orada qardaşın digər qardaşa dediyi ifadə, Uca Rəbbimiz buyurur, qalə innəmə yətəqəbbəl Allah minəl muttəqin. Qardaş, niyə narahatsan, niyə əsəbləşmirsən? Bu məsələ təqva məsələsidir. Allah təqvalılardan bunu qəbul edər. Və baxsaq, məhz elə Həc surəsinin 37-ci ayəsində bu Əl-Maidə surəsinin bu qeyd etdiyimiz 27-ci ayəsini tam-tamına bəyan edən və təsdiqləyən digər bir ayət-i şərifə var. Uca Rəbbimiz Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin vasitəsilə buyurur ki, Lən yənaləlləhə lühumuha və la dimauha. Ya Peyğəmbər, insanlara söylə ki, onların kəsdiyi qurbanların nə qanları, nə də ətləri mənə çatmaz. Vəlakin yənaluhu ət-taqva minkum. Yalnız sizdən Allaha çatan bu əməldəki təqvadır.
Deməli, uca Rəbbimizin nə kəsdiyimiz qoyunların, dəvələrin, inəklərin, danaların ətlərinə, nə də ki onun qanlarına Allahu Səməd. Allah bütün hər bir şeydən ehtiyatsızdır. Qaniyyum bizzat, varlıq olaraq hər bir şeydən ehtiyatsız olan varlığın sənin mənim o kəsdiyimiz qurbana da ehtiyacı yoxdur. Bəs burada nəyin göstəricisidir? Yalnız bu əməllə وَلَاكِنْ يَنَادُهُ اَتَّقْوَ مِنْكُمْ Allahın əmrini yerinə yetirmək uca Rəbbimizə bizim bu məsələdə yaxınlığımızın rəmzi göstərici səbəbidir deyə. Bəli, deməli qurban məsələsi həm də təqva üzərindən olan bir məsələdir. Ümumiyyətlə, qısaca olaraq buna da toxunaq ki, hansı heyvanlardan qurban kəsilməlidir və neçə yaşlarında, neçə aylığında qurban kəsilməlidir. Bildiyimiz kimi hədislərə baxsa, adətən qoyun, keçi, inək, camış, bir də dəvə. Bunların qurban kəsilməsi. Məsələn, Qurani Kərimdə dəvəyə məxsus ayət-i şərifə Kövsər surəsi çoxlarımızın əzbər bildiyimiz Bismillahirrahmanirrahim İnna a'taynakal kawthar ya peyğəmbər biz sənə Kövsəri verdik ta təfsiri ilə işimiz yox fasalli li rabbika wanhar sən Rəbbin üçün nəyinə namaz qıl və nəhr dəvənin özünə məxsus kəsiliş növüdür və dəvə qurbanı kəsdiyə söylənilir. Deməli qoyun quzu, çəpiş, keçi bu hissə bunlara aid. Deməli, hədislərə baxdıqda 6 ayın tamam olduğu və ya bəzi yerlərdə 7 ay qoyun quzuya aiddir. Keçidə bir ilinin tamam olması, inək camuş, iri buynuzlu heyvanlarda 2 yaşın tamam olması, 2 yaşın tamam eləyir, 3-ə keçsin, dəvədə isə 5 yaşın tamam olması göstərilir. Buyuras, buyurasız. Deməli, bu yaş göstəriciləri həc mövsümündə yerinə yetirilməli. Bəzən el arasında bunu biz məcburuq vurğulamağı. Məsələn, bəzən görsən deyirlər, əgər bunlardan alıb kəsmə imkanın yoxdursa, ev heyvanlarını da elə qurban niyyəti ilə, məsələn, xoruz olsun, ördəyi, qazı, digər ev heyvanları. Bunu sən kəsə bilərsən, amma bunu qurban kimi kəsmək olmaz. Çünki bu İslamın baniləri, əsasını, təməlini, özəlini qoyan və bu günümüzə gəlib çatmasında məsumlarımızın bilavasitə, yəni kəlamları önəm kəsb etdiyindən və şəriətin sahibi Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm olduğundan biz baxıb görməliyik ki, həzrətin və məsumun kəlamlarında bu varmı? Varsa bəli. O səbəbdən qurbanlıq üçün kəsə biləcəyimiz heyvanlar yalnız bu adını çəkdiklərimizdir. Qoyun, quzu, keçi və inək və dəvə. Bu kimi qeyd etdiklərimiz, amma digər ev heyvanlarını belə kəsib yemək olar, amma qurban kimi qurban niyyəti ilə kəsib yemək olmaz. Bəs yaxşı, kəsdiyimiz qurbanları neçə yerə bölməli, neçə pay etməli? Burada təbii ki, şəxsin öz istəyi ilə, ixtiyarı ilə, iradəsi ilə olan bir şeydir. Amma hədislərdən baxsaq məsum imamlarımıza, Peyğəmbər salavatullahın qurbanla bağlı olan kəlamlarına, kəsərkən özləri, qonşu qohumlar və bir də yoxsul insanlar. Yəni, insan kəsdiyi qurbandan özü də yiyəcəyi icazəlidir. Qonşular, qohumlar, bir də ən çox üstünlüyü az təminatlı ailələrə, yoxsul, imkansız ailələrə. Sözün həqiqi mənasında bəzi ailələr var, elə onlar ət tapdığı deyil onların bayramıdır. Yəni, istilik sobasının üzərində, evlərində ətin bişirilməsi elə onların bayramlarıdır deyə
çalışanın elə ailələri nəzərimizdə saxlayaq və o savaba ayət-i şərifədə qeyd olunduğu kimi özünüz yeyin və yoxsul imkansız insanlara da ondan pay ayırın deyə. Ümumilikdə qurban İsmail qurbanı adı ilə elimizin arasında belə bir adətlər. Bəzi qurbanlıqla bağlı olan ürfü adətlərimiz də var. Onun İslamla əlaqəsi yox. Birini vurğulamağı uşaqlıq illərim yadımdadır. Bəlkə burada olanların bir çoxunu da qurban kəsəndə adətən mənim də yadıma gəlir. Alnıma məsələn onun qanından vurardılar. Təqribən 95, 93, 94 bu illər yadımdadır. Hələ mədrəsəyə getməzdən öncə. Əgər bunu biz şəriət adından eləsək, bu düzdür. Çünki əslində qan tamamilə axandan sonra bədənində qalan qan paçdır. Amma o axan qan napaçdır. Yəni, əli və paltar və dəysə yumalsan, onunla namaz qıla bilməzsən. Amma iç qan ki, o adətən axandan sonra qalarsa, o təmiz olar. Bunu şəriət adından etmək icazəli deyil. Yəni ki, məsələn, bunu vururuq, bəlalar götürülsün, alına bu qanı yaxmaqla, məsələn, ruzi bərəkəti bol olar. İslam dini ilə belə bir şeylər yoxumuzdur. Yəni, o nöqtəyi nəzərdən çalışaq bu kimi şeylərə biraz diqqət etməyək və xüsusilə qurbanlıq zamanı bir neçə şeyə əsas. Biz bunu öncədən deyirik, çünki iki gün sonra həmin gün bəlkə bunları söyləmək gec olar və yaxud da ki, bəlkə də bəziləri son dərəcə diqqət yetirməz deyə fürsətdən istifadə edib, bugün bunları qeyd edirik və qurban kəsən bıçağın iti olması, yəni heyvanı incitmədən, ona əziyyət vermədən, digər heyvanın gözü qabağında onu kəsməmək tövsiyə edilir. Hədislərdə var, Peyğəmbər salavatullahın dövründə iki ərəbin mübahisəsi düşür. İki ərəbin mübahisəsi düşür bir dəvənin üstündə. Bu ərəb deyir, bu dəvə mənimdir, öbürsü deyir, mənimdir. Çox böyük iddia öz aralarında məsələni sonlandıra bilmədikdə gəlirlər Peyğəmbər salavatullahın yanına. Gələndə ərəbin biri çox iddialı, deyir, mən əminliklə deyirəm, bu dəvə mənimdir. Deyir, nədən? Deyir, bu dəvəni kəsək. Əgər onun ciyarında iki ləkə olmasa, dəvənin pulu nədirsə mən qarşı tərəfə ödəyirəm. Amma əgər çıxarsa, elə sahibiyəm, elə bunun ətinə də sahiblənsəm kifayət eləyir. Və razılaşırlar, kəsirlər, eyniliklə doğrudan da dəvənin ciyarında iki ləkənin olduğu və soruşurlar ki, sən hardan əmin? Yəni, indiki kimi bu qədər cihaz yox, bu qədər o yoxlamalar, aparatlar yox və s. Deyir, mən əmin idim bu mənimdir və ona görə vurgulayırdım ki, olmasaydı, bəli, təsdiqləyəcəkdim. Deyirlər, bəs nədən? Deyir, çünki mən bu dəvənin gözü qabağında iki balasını kəsmişəm. O təcrübəsindən qəssab həyat təcrübəsində onu yoxlayıb. Baxın, doğrudan da çox ağır məsələdir. Qurbanlıq böyük fədakarlıqdan xəbər verir. Əgər biz baxmış olsa, bu İsmail qurbanı ki deyir ya, Həzrəti İsmail peyğəmbəri atası Həzrəti İbrahimin qurban kəsməsi ilə bağlıdır. Qur'an-ı Kərimdə ayət-i şərifədə buyurur ki, Həzrəti İsmail peyğəmbərin o yaşları idi ki, atasına köməklik eləyirdi. Yaş göstərilmir. Adətən Allah övladı olmayanlara gözəl pay verməklə sevindirsin inşallah. Adətən oğlan uşağı atanın əlindən 12-14 yaş arası olanda işə əl yetirir, əl tutmağa başlayır. Məlum olan budur, təfsirçilər qeyd eləyir ki, Həzrəti İsmail əleyhissalamın elə o yaş dövrləri olardı. Allah heç bir atanı, ananı övladla imtahana, sınağa çəkməsin.
Həyatdır, bizim duamızdır, amma bəzən görürsən ki, atalar, analar övladla, bəzən övladlar ata, ana ilə imtahanda olur. O zaman yaş dövrü idi ki, Həzrəti İsmail əleyhissalam atasına işlərində əl yetirirdi, köməkli edirdi. Amma bir gün Həzrəti İbrahim Xəlilullah, Allahın dostu ləqəbi ilə məşhurdur İbrahim Xəlilullah. Yuxuda oğlu İsmaili Allah yolunda qurban kəsməyini görür. Allah buyurur ki, istəyirəm ki, oğlun İsmaili uzun müddət Həzrəti İbrahim Peyğəmbərin övladı olmayıb. Hətta İslam tarixində var, Tarixül-Ənbiya məhəllatinin və Həyatül-Qulub mərhum Əllamə məclisinin əsərində. Həzrəti İbrahim əleyhissalamın 120 yaşı olanda oğlu İsmail dünyaya gəlib. Həzrəti Hacər və Sara, o əhvalatlara mən çox keçmirəm. Deməli, o yaşda illər sonra övlad sahibi, İndi övladı da Allah yolunda bu böyük imtahandır, böyük imtahandır. Hər kəsin və çoxlarımızın bu imtahandan uzaq çıxacağı məlumdur. Belə dildə deyə bilərik. Amma o məqamda bəzən görürsən, üzr istəyirəm böyüklərimdən, evdə o körpəsi olan bilə. Biraz bir yerə ağlayanda səhərə qədər can qoymağa yer tapmırsan. Biraz barmağı zədələnəndə, ayağı zədələnəndə, yəni ruhun təlatumda olur. Yəni bu sevgini də Allah qoyub da, əgər səndə o sevgi, məhəbbət yaranmasaydı, ailəyə bağlılıq olmazdı, övlada bağlılıq olmazdı. Həzrət İbrahim əleyhissalam bunu oğlu İsmailə deməsi də çətin idi, amma Allahın əmridir deyə deməli idi. Və başlayır oğlu ilə söhbət eləməyə. Saffat surəsinin 102-ci ayəsindən başlayır. Neçə ayə bu söhbət ata-oğul arasında danışırlar. Deyir, İnni ərə fil mənam, ənni əzbəxükə, fandur maza tərə. Oğlumcan, mən yuxuda gördüm ki, səni Allah yolunda qurban kəsirəm. İstəyirəm, Bir səndən soruşam, sənin bu barədə fikrin nədir? Bu məsələyə münasibətin nədir? Həzrət İsmail əleyhissalam təbəssümlə, gülərüz, cavab verir, Ya əbəti, if'əl ma tu'mər. Atacan, Allah sənə necə əmr eləyib onu həyata keçirdi. Demədi ha, mən hara, qurban kəsilmək hara, Ya əbəti, if'əl ma tu'mər. Allah şahidim bunu mütaliə eləyəndə bu hissəsini, danışacağım hissələrini kövrəlməmək mümkündür. Yəni, ata-bala arasında gör necə bir diyaloq, necə bir söhbət. Bəzən bizim düşüncəmizin fövqündədir. Yenə deyirəm, bəlkə də bəziləri bunu dinləyəndə ümumiyyətlə bunun Mövzu olaraq belə mümkündür ki, qəbulana bilməsin, yeri var. Həzrəti İsmail hədislərə əsasən 12 ya 14 yaş atıya verdiyi cavaba bax, Ya əbəti, if'əl ma tu'mər, atacan, Allah sənlə necə istəyib elə elə, Allahın əmrini yerinə yetir. Sətəcidunu inşaallah minə sabirin, sanki atasına bir toxdağlıq verir. Təsə, atacan, məndən nicaran olma, məni səbr edənlərdən görərsən, elə bilərsən, mən narahat olaram. Sətəcidunu inşaallah minə sabirin. Atacan, sən görəcəksən ki, mən dözümlüyəm, mən möhkəməm, mən səbirliyəm. Amma dedi, atacan, Allahın əmrini yerinə yetir, mən də dözəcəm, amma sənə bir neçə sözüm var. İndi Həzrət İsmail atası İbrahimədir. Atacan, səndən birinci istəyim budur ki, məni Allah yolunda qurban kəsəndə əlimi, ayağımı möhkəm bağla. Ola bilər, boş bağlayasan, əlim, qolum
çapalıya hərəkət eləyə, mənim canımın narahat olduğunu bir ata kimi hiss eləyib, Allahın əmrini sən Allah istədiyi kimi yerinə yetirməyə bilərsən. Amma istəyirəm, sən Allahın əmrini olduğu kimi yerinə yetirəsən. Birinci səndən istəyim budur ki, əlimi, qolumu, ayağımı möhkəm bağla. İkincisi, atacan, boğazımı kəsəcək bıçağı itilə, tez bu iş əmr icra olsun ki, o narahatlığı sən hiss eləməyəsən, mənim əziyyət çəkdiyimi sən hiss eləməyəsən. Və bir də atacan, mənim gözlərimi də bağla. İnsanın birinə olan məhəbbəti gözdən yaranır. Bəzən görürsən, deyir o bir baxışı, bir ömürdü onun mənə məhəbbətlə, şəfqətlə, məvəddətlə baxışını unutmuram. Yəni, o göz o sevgi, məhəbbəti alanda onun vücudunda əks etdirir. Deyir, atacan, məni qurban kəsəndə mənim gözümü də bağla, məbada birdən gözüm gözüvə sataşar, ata-oğul məhəbbəti Allahın əmrini yerinə yetirməyə mani olar. Bir neçə tövsiyələri, istəkləri oldu atasından və Həzrəti İbrahim əleyhissalam, o da atadır, peyğəmbər olsa da atadır. Oğlundan bu qəlb yandıran, sızladan sözləri eşidəndən sonra buyurdu, ni'məl məvla əntə ələ əmrilləhi ta'ala. Ya bu nəyə? Oğlum İsmail, sən necə də Allahın əmrinə gözəl bir şəkildə qarşılıq verdin? Ni'məl oğun əntə ələ əmrilləhi ta'ala. Ya bu nəyə? Oğlumcan, sən Allahın əmrini necə gözəl bir şəkildə qarşıladın? Və orada Həzrəti İsmail əleyhissalamı atadır, Allahın əmridir, yerinə yetirir. Amma əlində bıçaq qurban kəsmək istəyəndə bu sözləri deyir. İlahi, illəm tərhəmni li şuumi zəmbi fərhəm hazə səqirə ləzi lazan bələ. Allah, mən qocalmışam. Mən bir yaşlı bir kişiyəm, yaşlı bir atıyam. Ola bilər mənim günahlarım çoxdur deyə mənə rəhm eləməyəsən. Amma bu körpənin bir günahı yox. Bunu bağışla, buna rəhm et deyə. Və Həzrəti İbrahim əleyhissalamın əlində bıçağı, oğlu İsmailin hülqumuna, boğazına bıçağı qoyanda buyurdu, Haza vələdi və zinətu qəlbi. Və qurratu ayni. Allah, sən şahidsən, bu mənim balamdır. Mənim qəlbimin zinətidir. Qəlbimin aramlığıdır. Və gözümün çırağıdır. Yəni, bir sözlə, hər şeyimdir. Nəyim var budur, deyə başladı. Bismillah və billah. Allahumma təqəbbəlhu minni. Və arini ma vaadtəni fihi yawm liqaik. Allah sənin adınla səni çağıraraq bu qurbanı məndən qəbul elə və məni qiyamət günü sənə qovuşacağım gün vədini yerinə yetirən qulların cərgəsində qərar ver deyə. Və ya Rabbi fədaytu ləkə nəfsi və razitu bi qəzaikə fətəqəbbəl minni. Allahım, sənin rizayətini əldə etmək üçün bunu sənə qurbanlıq verirəm, fəda edirəm, bunu məndən qəbul et deyə. Həzrəti İbrahim əleyhissalam asimandan bir səda eşitdi. Ya İbrahim, qad səddəqtə rüya, artıq sən yuxuda gördüyünü həyata keçirtdin. Əmr olunmuşdu, kəs. Bu da o əmri icra, yuxuda onu kəsəcəyini görməmişdi. Amma oğlu Allah yolunda kəs deyə əmr olunmuşdu, qəd Səddəqtə rüya, ya İbrahim, sən artıq yuxuda gördüyünü təsdiqlədin və bir yerdə varımızdır, tarixdə yazırlar, Həzrəti İbrahim əleyhissalam ayət şərif vətəlləhül cəbin boğazına mübarək, boğazına hülqumuna o bıçağı tutur, iki dəfə, üç dəfə kəsmir və ətraf yanında olan, kənarında olan bir daş parçasına kəsəyə vurur, daş bölünür və deyir, nədən bu daşı kəsirsən, amma
bu yumşaq zərif boğazı kəsmirsən, tarixdə var bu ifadə ki, o bıçaqdan belə səs eşidilir. Əl-xəlilü yə əmurini vəl-cəlilü yənhani. Xəlil Həzrəti İbrahimdir, cəlil də Cəllə Cəlaluh, Allahın adlarından, sifətlərindən. Deyir, xəlil mənə kəsdir, amma cəlil kəsmə deyir. Əl-xəlilü yəmurini vəl-cəlilü yənhani. Xəlil mənə kəsdir, amma cəlil olan Allah kəsmə deyir. Və orada, ya İbrahim, qəd səddəqtə rüya, inna kəzalikə nəzzil mühsinin. Biz Allah yolunda ehsan edənləri böyük mükafatla mükafatlandırırıq və mübarək Saffa surəsinin 7-ci ayəsi və fədeynahu bizibhin azim. Biz böyük bir qurbanlıqla onu əvəzlədik. Təbii ki, məhz səmadan uca Rəbbimiz tərəfindən bir qoç qurbanının gəlməsi və məhz el arasında da İsmail qurbanı deyərək bu deyim qalması məhz elə o tarixi hadisədən dolayıdır. Allahdan diləyək, Allah bu mübarək qurbanı cümlə bəşəriyyətə və xüsusilə müsəlmanlara mübarək qərar versin. Allahdan diləyək, Allah bu bayramın hörmətinə bütün maddi, mənəvi çətinliyi, sıxıntısı olanların bütün çətinliklərində onlara yardımcı olsun. Allahım, bu ayda təkcə bu bayramın əti ilə, qanı ilə deyil, onun təqvası ilə, bu əmri yerinə yetirməklə sənə yaxın olan Allah dostlarından olmağı hər birimizə nəsib elə. Allahım, şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına, doğmalarına, yaxınlarına, ailələrinə, balaca körpələrinə səbri əyyubi kəramət elə. Amin. Allahım, qazilərimizə acil şifa inayət elə. Amin. Əsgərlərimizə ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Allahım, bizlərin etdikləri bütün günahlar sənə agah, günahlarımızı bağışlamamış bizi bu dünyadan aparma günə. Amin. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar etkinə. Məscidimizin tikinti, təmir bərpasında maddi, mənəvi dəstək göstərənlərə Allah öz xeyri, öz bərəkəti nazil etkinə. Allahım, cəmiyyətimizi bir-birinə rəufi mehriban etkinə. Allahım, imanımızı, dində olan sabitliyimizi günü-gündən möhkəmləndirginə. Bizi Quran və Əhl-i Beyt əleyhimussalamlardan bir göz qırpımı belə ayrı salmaginə. Allahım, övladı olmayanlar, iltiması dua edənlər var. Allah tezliklə onlara oğul qız fərq eləməz, əməli salih övlad verməklə sevindirginə. Mərizu mərizələrimiz, dərdi bilinən-bilinməyən xəstələrimiz, Allah öz şafi adınla onlara şifayı acil kəramət elə. Zəmanə imamımızın zuhurunda təcil etkinə. Amin. Allahım, dünyada bütün müsəlmanlara, xüsusilə aylardır yaxın şərqdə, Qəzzədə, Filistində olan müsəlmanlara öz izzət və öz qüdrətinlə yardımcı ol günə. Amin. Allahım, müsəlmanların izzətini günü-gündən artır günə. Amin. Etdiyimiz duaların qəbuluna Muhammed və Ali Muhammedə üç ucalı Muhammedi sələvat-ı şükürlər. Allahümme